haftanın pazar günü saat 15'te Bir Nəğmənin Nağılında sizi Nəğmənin Nağıllı aləmə aparmağı vəd edirik. Bizi dinleyin. Görüş saatimiz 5:00. Azərbaycan Radiosu 105 FM. İdman mübarizədir. İdman sağlamlıqdır. İdman bayrağı yüksəyə qaldırıb himni səsləndirməkdir. FM-dən hamıya salam olsun xanımlar və bəylər. Yenə hər həftənin çərşənbə axşamı olduğu kimi proqramımız qaldığı yerdən davam edərkən danışan Anar Nəbidir. Bugün fevralın 22-dir. Su çərşənbəniz mübarək olsun. Sport Plus layihəsi başladı. Az sonra sport xəbəri təqdim edəcəm, amma bugün çox dəyərli qonağımız olacaq. Anons edeyim, xəbərlərdən sonra söhbətlərə başlayacağıq. Qonağımız peşəkar idman jurnalisti, tərəqqi medalçısı Sənan Abdullayev olacaq. Avropa futbolundan, Çempionlar Liqasından danışacaq. Eyni zamanda bildirim ki, bugün su çərşənbəsidir. Gələn baharda da simamızdan təbəssüm, evlərimizdən ruzu bərəkət, canımızdan sağlıq, dövlətimizdən ali başkomandanımız əksik olmasın. Əziz dostlar, sport xəbər vaxtıdır. Təl-Əvivdə keçirilən böyük təbilqə yarışında qazancımız bir medal oldu. 15 judoçu ilə mübarizə aparsaq da 60 kilogram çəki dərəcəsində Davud Məmmədsoy bizi sevindirdi və qızıl medal qazandı. Ümumilikdə 63 ölkədən 437 idmançı mübarizə aparırdı. Yarış Tokyo Olimpiyonlarına vacib lisensi xalları verirdi. Sıradakı xəbər Çempionlar Liqasına bağlı olacaq. Həmkarım Sənan Abdullayevlə danışacağımız Çempionlar Liqasında bugün maçlar var və yerə gecə yuxusuzluq. Atletico Madrid Chelsea ilə qarşılaşacaq. Atletico Madrid çempionatda çox yaxşı gedir və Chelsea ilə üzdə gələcəyiz dostlar. Thomas Tuchel Chelsea sükan arxasında ilk Çempionlar Liqası oyununa çıxacaq. Bildirim ki, gecənin digər maçı Lazio və Bavaria arasında olacaq. Son çempion sensasiya imkan verməməyə çalışacaq. Daha iki qarşılaşma sabah Atalanta Real Madrid, Borussia Mönchengladbach isə Manchester City ilə qarşılaşacaq. Bu həftənin cavab oyunları 16-17 mart tarixində baş tutacaq. Sport xəbəri dinlədiniz. İdman rəqabətdir. İdman həyəcandır. İdman bayrağı yüksəyə qaldırıb himni səsləndirməkdir. FM 105-də bərabərliyimiz davam edir. Hər həftənin çərşənbə axşamı saat 15:05-də Anar Nəbinin təqdimatında Sport Plus layihəsini dinləyirsiniz. Uzun illərdir yaxın dostum, əziz qardaşım və idman layihələrində çox görüşürdük. Bugün Azərbaycan radiosunda bərabəri. Peşəkar idman jurnalisti, tərəqqi medalçısı Sənan Abdullayev buradadır. Xoş gəlib, səfa gətirib. Necəsiz? Təşəkkür edirəm Anar və yeni məkanında dəvətə görə sənə minnətdarlığımı bildirirəm. Dinləyicilərimizi də salamlayıram. Ümid edirəm ki, qısa zaman ərzində xoş bir vaxt keçirəcəklər. Təşəkkürlər. Su çərşənbə mübarək olsun. Təşəkkür edirəm. Və dinləyənlərə 497-51-83 nömrəsində elindirən zəng etsinlər. Niyə? Sənan, bugün çox maraqlı bir sual hazırlamışıq. Sualı hamıdan birinci cavab verən şəxs Azkikdən əla bir hədiyə qazanacaq. Vurğulayım ki, Şuşa filialımız da xidmətinizdədir. Azkikə təşəkkürlər. Sualımız belədir. Bir balaca geniş olacaq fikirlərim, amma diqqətlə qulaq assaz, elə orada ipucuları var. Hamıdan birinci 497-51-83-ə zəng edən şəxs qalib olmaq üçün mübarizə apara bilər. Keçən həftə qalib olan şəxslər efirə qoşulmasın lütfən. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur bu futbolçunun çıxış etdiyi klubun rəhbərinə zəng edərək çox bəyəndiyi oyunçunun imzalı milli formasını istəyir. Düz eşitdiniz. Həmin ərəfələrdə bu futbolçuya Çindən 5 illiyinə 100 milyon avroluq təklif gəlir. Avropada oynamaq istəyini əsas gətirərək o təklifi geri çevirir.
İstedatlı futbolçunun mencirliğini atası aralarıyla münakşa yarandıktan sonra kardeşi etmektedir. Hal-hazırda kariyerini devam ettiren 32 yaşlı futbolçu kim dersiz dostlar? Hamıdan birinci. 497-51-83 nömrəsə zəng edən şəxs qalib olacaq. Azərbaycan radiosunu dinləyirsiniz. Bizə yeni qoşulanlar, hər vaxtınız xeyirli olsun. Dalğanızı dəyişməyin. Günün 24 saatı FM 104-də qalın. Və Sənan Abdullayevlə söhbətlərə başlayırıq. UEFA Çempionlar Liqasında Sport xəbərdə verdiyim məlumatda Atletico Madrid Chelsea ilə oynayır. Gəlin elə ilk olaraq bu oyundan başlayaq Sənan. Zənglər olduqca da söhbətlərimizi davam etdirəcəyik. Buyur. Çox maraqlı bir qarşılaşmadır Atletico Chelsea. Burada bir çox nüanslar var. Ümumiyyətlə Çempionlar Liqasında belə deyək də bu uzun müddətli bir marafon deyil. Yəni sırf məsələn öz çempionatları kimi deyil ki, hansısa bir şansın olsun, uzun müddətli vaxtın olsun. Burada konkret bir və ya iki oyunu belə deyək də bütün diqqətini yönəltməlisən. Doğru. Və bu buna görə də yəni açıq şəkildə xüsusən bu tipli qarşılaşmalarda, yəni Atletico Chelsea qarşılaşmasında ilk baxışdan konkret bir fikir söyləyə bilməzsiniz. Amma biz nəyi analiz edəcəyik? Onların öz çempionatlarında hansı formada olmalarını. Doğru. Maraqlı məqam odur ki, xüsusən Chelsea-dəki baş məşqçi dəyişikliyindən sonra, Thomas Tuchel'in gəlişindən sonra fərqli atmosfer hökm sürür. Və bu atmosferdə nədən ibarət? Artıq Chelsea ardıcıl qələbələr qazanmağa başlayıb, öz vəziyyətini xeyri yaxşılaşdırıb və bu nədir? Əsas ulduz, yəni Almaniyalı ulduz almışdılar, Werner davası var və Werner'in belə bir açıqlamasını oxudum ki, niyə? Yəni əslində Werner onun özündən əvvəlki məşqçi haqqıdır. Yəni Lampard haqqında da pis fikirlər bildirmədi. Baxmayaraq ki, artıq axırıncı qolunu noyabrda vurmuşdu Werner və o bildirdi ki, sadəcə indi vəziyyət nədir? Yəni xüsusi üstünə düşəcək məqam nədir? Dedim mənə qışqırıqları, mənə tapşırıqları artıq alman dilində verirlər. Yəni mən ortada hər hansı bir sədd görmədən daha rahat şəkildə deyilənləri dərk etməyə başlamışam, anlamağa başlamışam. Görünür ki, demək ki, hər nə qədər ulduz olsan da bu nüanslar çox önəmli rol oynayır və bunu dünya praktikasında rəcədə, yəni bir daha göstərək istəyir. Bizim futbolda da nəzərə almaq lazımdır ki, məşqçi ilə futbolçu birbaşa ünsiyyətdə olmalıdır. Yəni artıq fərqli bir də deyək də dil problemini aradan götürməlidirlər. Necə ki, məsəl üçün mən bildiyimə görə Guardiola artıq 4 ya 5 dil bilir. Yəni bu da sırf getməzdən öncə, təyinatdan öncə, hətta Bavariya getməzdən öncə belə o artıq alman dilini öyrənməyə başlamışdı. Bu problemi aradan götürdükdən sonra Chelsea uğurlar qazanmağa başlayıb, yüksəlişə keçib. Belə deyək, atmosfer çox yaxşıdır bu komandada. Digər tərəfə baxırıq. Digər tərəfdə hətta biraz bəlkə də şişirdilmiş görünür, amma mən buna qəti buna razı deyiləm. Çempionlar Liqasını qazanmağa layiq bir komanda var. Atletico Madrid. Nədir burada? İllərdir bu komandanı tanıyan bir baş məşqçi və hər dəfəsində Çempionlar Liqasında yüksək yerlərə oynayan bir komanda, bir çox hallarda final oynayan, yarım final oynayan bir komanda və böyük dəyişikliklər yaşamayan bir komanda. Yəni xırda-xırda dəyişiklik, tək-tək o tüklərdə bir nöqtə dəyişikliklər edən bir komanda var və bu komandada əsas problem nə idi? Yəni gözə görünən problemlərdən biri həmişə hücumçu problemi olub. Və bu gün də bir daha yəni Suarez'in açıqlamasını oxudum. Luis Suarez bildirdi ki, məni Barcelona'dan qovdular. Yəni rəsmən məni qovdular. Və mən də Atletico'ya ona görə qaldım ki, başqa ölkəyə, başqa böyük pullar ardınca ona görə getmədim ki, mən sübut edəcəydim ki, Barcelona'nın rəhbərliyinə sübut eləmək istədim ki, mən İspanya çempionatında hələ də lazımlı bir futbolçuyam və bu komandam üçün nə qədər xeyirli olduğumu göstərəcəm və Barcelona'dan daha güclü, daha yaxşı formada, belə deyim də, Barcelona'nın istədiyi axtardığı futbolçulardan daha yaxşı formada olduğumu sübut edəcəm. Bunu ümumi ortaya gətirsək nə meydana çıxır? Təbii ki, qazananlar düzdür. Azarkeşləri əvvəlki kimi, yəni meydan həsrəti var, yəni izləmə. Amma ekran qarşısında möhtəşəm bir qarşılaşma olacaq. İstər baş məşqçilərin, istər futbolçuların, yəni tamaşaçıları çox gözəl bir oyun gözləyir. Gecə yuxusuzuz. Təbii ki. Deməli, Sənanla söhbət
qonaqlara qaldığımız yerdən davam edəcəyik az sonra. Amma mən 497-51-83 nömrəsini xatırladaraq sualımızı bir daha da təkrar edirəm. Qalibi əla bir hədiyə gözləyir. Bizə yeni qoşulanlar, diqqətlə qulaq assa sualı hamıdan birinci cavab verib qalib olmaq şansınız var. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur futbolçunun çıxış etdiyi klubun rəhbərinə zəng edərək onu çox bəyəndiyini və imzalı milli formasını istəyir. Həmin ərəfələrdə futbolçuya Çindən 5 ilinə 100 milyon avroluq təklif gəlir. O Avropada oynamaq istəyən əsas gətirərək təklifi geri çevirir. İstedadlı oyunçunun menjerliyinə atası aralarında münaqişə yarandıqdan sonra qardaşı etməkdədir. Hal-hazırda 32 yaşı olan, karyerasını davam etdirən dünyaca məşhur futbolçu kimdir, əziz dostlar? 497-51-83 nömrəsinə hamıdan birinci cavab verən şəxs qalib olacaq. Sənan, öncəki layihədə də ən sevdiyim, amma bəlkə də sənin heç sevmədiyim bir məsələyə toxunacağım. Hesab almaq istəyirəm səndən. Atletico Madrid, Chelsea hesab nə olar? Mən düşünürəm ki, 2-1 hesabı ilə Atletico qalib gələcək. Mən elə gəlir ki, hər iki oyunda Atletico qalib gələcək. Və turu Atletico keçəcək. Mən belə düşünürəm. Keçid alaq o birisi digər maçı. Bu Lazio-Bavaria maçı dəzi dostlar. Son çempion sensasiya mı deyim, sürprizə mi deyim? Nə ad vermək olar? İcazə verər mi? Gəldim həmin məqama bir daha. Yəni, biz indiki durumuna görə Lazio ilə Bavarianı eyni tərəziyə qoya bilmərik. Mümkün deyil. Doğru. Yəni, çox sürətli gedən böyük bir Alman maşını var. Doğru. Və bunun qarşısına indiki görünən tərəfdən İtalyan divarı çıxartmaq lazımdır. Başqa çıxış yolu yoxdur. Yəni, bunlar çox hazır bir vəziyyətdədir. Hər şeyi qazanmış bir komanda var və təbii ki, bunun davamını gətirmək istəyəcəklər. Və əks tərəf nə ola bilər? Bizi ona ümid edə bilərlər, düzü mən düşünmürəm belə olacaq. Bir növü cüzi də olsa, haradasa bir 10%, 15% mənə gəlir ki, bu arxancılığa. Yenə deyəm, son oyuna baxırıq, Lazio da qələbə qazanıb, Sampdoriyanı məğlub eləyib. Bavariya isə son, belə deyək də, oyunları, Eintrachtın oyunu da baxdım. Yəni, ümumi götürəndə yuxarıda yüksəlişdədilər. Yəni, hər zamanki Bavariyadır və düşünürəm ki, sona yaxın yenə də davam edəcək və çempion olacaq. Amma yanaşmaya görə Lazio-nu heç də şanssız saymıram. Burada biz nələrə baxmalıyıq? Əsas nədir? Lazio Bavariyaya qarşı hansı oyun tərzini tətbiq edəcək? Doğru. Və yaxud nə düşünəcək? Əgər Bavariyanın analiz eləyənlər də, yəni bir-iki fərqli media nümayəndələrində istər, əcnəbi istər, yəni Rusiyada da fikirlərini oxumuşam. Onların təklif elədiyi budur ki, Bavariya oyunun əvvəlindən pressing tətbiq eləyən, sürətli belə deyək də, kobud pressing tətbiq eləyən komandalara qarşı çətin oynayır. Doğru. İndi məsələ nədir? Lazio bunu tətbiq edə biləcəkmi? Və yaxud tətbiq etsə, nə qədər müddət tətbiq edə biləcək? Bunları məsələsi gəlir. Digər əsas nüanslardan biri, məsəl üçün, Bavariyanın problemləri, Lazio isə kömək edə biləcək məqamlar nədir? Zədələr və xəstələr. Yəni, hal-hazırda Costa oynamayacaq, sonra Pavar oynamayacaq, Tolisso oynamayacaq, yəni Gnabry'nin oynamamaq ehtimalı var, böyükdür. Sonra, yəni bu nüanslar var ki, bu itkilərdən Lazio yararlanmalıdır. Turnir cədvəlinə də baxanda Lazio hal-hazırda 6-cı pillədədir. Yəni, İtaliya çempionatı da xüsusən son zamanlar, yəni nəzərə alaq ki, Juventus belə əvvəlki kimi artıq zirvədə deyil. Yəni hal-hazırda Milan-Inter mübarizəsi belə gedir. Burada Atalanta var. Yəni İtaliya çempionatı əvvəlki o bizim arzularımızda olan uşaqlığımızın xatirələrində olan İtaliya çempionatına yaxınlaşmağa başlayıb. Artıq yəni ümumi İtaliya çempionatında ulduzlar da heç də İngiltərədən və yaxud da ki Almaniyadan geri qalmır. Yəni ulduz sayı. Bu deməkdir ki, bu ikisi də artıq müəyyən bir səviyyədə. Mən heç də Lazio-nu qat-qat aşağı bir komanda görmürəm. Yəni, Bavariya rahatlıqla udacaq deyə, hər iki oyunu qalib gələcək deyə düşünmürəm. Onda qətiyyətlə sənən Abdullah deyir ki, belə başa düşdüm fikirlərdən. İtaliyada keçilən oyunda Bavariya cavab oyunda, yəni daha rahat, daha arxain formalığa çevirməyəcək və çətin olacaq. %100. Yəni, yenidirəm, əminəm ki, belə olacaq. Deməli, söhbətlərimizi davam edəcək, amma mən yenə dinləyənlərə səslənirəm. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur futbolçunun çıxış etdiyi klubun rəhbərinə zəng edərək onun imzalı formasını istəyir.
Futbolçuya elə həmin ərəfələrdə Çindən 5 ilinə 100 milyon avroluq təklif gəlir. Avropada oynamaq istəyən əsas gətirən oyunçu təklifi geri çevirir. İstedadlı futbolçunun menedjerliyini atası aralarında münaqişə yarandıqdan sonra qardaşı etməkdədir. Hal-hazırda karyerasını davam etdirən 32 yaşlı futbolçu kimdir? Niyə çətinliyi çəkirlər dinləyənlər? Onu anlaya bilmirəm Sənan. Tapallar yani. Tapallar. Və belki bir köməliyə eləyim. Düşünək ki proqram 30 dəqiqədir. O yüzden qalib istəyirəm olsun. Mütləq. İkinci Qarabağ müharibəsində bu futbolçu Azərbaycana dəstəyini göstərib. İkinci Qarabağ müharibəsində zəfərlə yekunlaşan müharibədə bu futbolçu israrla Azərbaycana dəstəyini göstərib. Söhbət kimdən gedir? Bu qədər aslan. Bundan artıq köməliyə bilməyəcəm sizə. 497-51-83. Yenə qayıdıram sevdiyim məsələyə. Hesab. Lazio Bavaria buyur. 1-1. Maraqlı. Və sabahın oyunları mən dünən bir yaxın şəxslə söhbət eləyəndə hətta israrla dedim. Atletico Madrid Chelsea-ni Atalanta-da Real Madrid-i məğlub eləyəcək. Necə düşünürsünüz? Buyurun. Atalanta Real. Mənim üçün bu çox maraqlıdır ki, yəni sadəcə istəklə bu reaksiyanı verir. Xüsusən Atalanta Real Madrid-i soruşuram. Yoxsa nəsə bir yox, səbəb var. 9 səhv eləmirəmsə futbolçusu yoxdur Realın. Bu birinci amil. Mən nədənsə Realın hal-hazırdakı gedişatını yaxşı vəziyyətdə olmadığını düşünürəm. Zədələrdən də ziyadə. Ona görə. Atalantanın da hücumunu çox bəyənirəm. Sırf hücum və belə deyək də oyunçular təbii ki çox önəmlidir. Doğru. Mənə görə burada sən dediyin əsas nüans və üzərində durulacaq hər iki komandanın hazırki psixoloji vəziyyəti nəyə? Atalanta ötən mövsümdə, xüsusən ötən mövsüm, yəni möhtəşəm bir oyun oynayırlar və bu komandanın hələ də həmin o istəyi, həmin həvəsi üzərindədir. Doğru. Amma Madriddə vəziyyət mənə görə də, yəni sən dediyin kimi o tam o vəziyyət deyil. Heyətən deyil, doğru. Təbii ki, Real Madrid kimi bir komanda heyətində ulduzları varsa, çempionatında ən pis halında belə ilk dörtlükdə olur, ilk üçlükdə olur, ikidə olur. Yəni Bavaria kimi komanda üçün ikinci yer belə məğlubiyyətdir. Əziz qardaşım, burada bir vergül qoyaq. Real kimi komanda. Tamam. Burada bir vergül qoyaq əziz qardaşım. Xəttə dinləyən var. Dinləyici var. Biz onu çox gözlətməyək. Kamran bəy bizi gözləyir. Hər vaxtınız xeyirli olsun. Salam, hər vaxtınız xeyir. Uğurlar, hazırlayan. Teşekkürler Kamran. Kamran Bey. Salam. Salamlarımı çağırıyorum. Teşekkürler. Kamran Bey. İşitirsiniz mi bizi? Biz sizi biraz çetin iştirdik. İşitirsiniz mi bizi? İşitirik. Tamam. Suala cevap alabilir mi sizden? Cristiano Ronaldo bu. Kabul edin mi? Kabul edirəm. Sənan cavabı bildiyinə görə, Sənan, səhvdir yoxsa düzdürmü siz deyim? Səhvdir. Təşəkkürlər. Minnətdaram, sıra sizdədir. 497-51-83 əziz dostlar. Sual bir daha təkrar edirəm. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur futbolçunun çıxış etdiyi klubun rəhbərini zəng edərək oyunçunun imzalı milli formasını istəyir. Həmin rəfələrdə ulduz futbolçuya 5 ilinə 100 milyonluq avroluq təklif gəlir. O, bu təklifi Avropada oynamaq istəyini əsas gətirərək geri çevirir. İstedadlı oyunçunun menedjerliyini atası aralarında münaqişə yarandıqdan sonra qardaşı etməkdədir. Hal-hazırda karyerasını davam etdirən 32 yaşlı dünyaca məşhur futbolçu kimdir? Bir ipucu da verim, köməkliyi deyim. Bundan artıq köməkliyi eləyə bilməyəcəm. Çox asan və çox rahat bir cavab olur artıq bu köməkliyidən sonra. İkinci Qarabağ müharibəsində bu məşhur futbolçu Azərbaycana öz dəstəyini göstərib. Deməli, harada qaldıq Sənan? Atalanta Real. Atalanta Real. Real bu məsəl üçün xüsusən də son transferlər nəzərə alında, yəni Realın axırıncı etdiyi addım Eden Hazard olmuş. Doğru. Böyük yatırım edildi və əsasən də nə zaman ondan böyük nəticə gözlənilirdi? Çünki Ronaldo getmişdi və o boşluğu dolduracaq bir şəxs lazım idi. Və bugün də ardıcıl zədələr nəticəsində elə bir məqama gəlib ki, demək olar ondan istifadə eləyə bilmirlər. Yəni tez, yəni ardıcıl zədələr alır. Ronaldo da gedib, həmin yer boşdur və bu boşluğu bəlkə də yenə də deyirəm, məsələn Real kimi komanda İspaniya çempionatına 2-4-lüyə düşəcək səviyyədə problem deyil. Amma bu tip oyunlarda, xüsusən böyük oyunlarda, yəni Çempionlar Liqası kimi oyunlarda 8-də 1, 4-də 1 final mərhələsində olan oyunlarda mütləq o boşluqlar harda sözünü göstərməlidir. Mütləq şəkildə, çünki heç kimə şans verir. Xüsusən də Atalantanın əsas üstünlüyü, Atalantanın bütün, Atalanta da özü də gözəl bilir ki,
o fantastik nəticəli, məsələn, Real Barcelona tərzində bir komanda deyil. Yəni ardıcıl onun əgər uğuru olacaq bir komanda deyil. Yalnız toparlanıb tam komanda şəklində, hansı ki hər nöqtə uğrunda vuruşacaq bir komanda şəklində mübarizə aparıb qalib gəlməkdir. Necə ki ötən mövsüm elədilər. Mənə elə gəlir ki heç də Realla Atalanta şansları çox böyük fərq yoxdur. Əksinə Atalantanın belə üstün tərəfləri var. Hesaba gələcəm. Burada bir vergül qoyaq. Mehriban xanım əziyyətimizi çox çəkir. Hər dəfə olduğu kimi təşəkkürlər. Gülarə xanım minnətdarıq. Məlikov ha Haşim bizi xəttə gözləyir. Səfərə bərabər sizə buyur. Hoş geldiniz. Alo. Hoş gördük. Salam Məlikim. Haşim bəy, düzdürmü? Bəli, bəli, bəli. Haşim bəy, vaxt çox az olduğuna görə dərhal cavaba keçid alaq. Buyurun. Ronaldinho. Ronaldinho. Bəli. Sədan Abdullayev, cavab düzdü yoxsa səhvdi? Səhvdi. Təşəkkürlər. O yüzden gəlin maşının sürətini artıraq, finişə doğru gedək. Efrin sonuna da az qalır. O yüzden qalib olsun. Az ki, iki nədiyəsi bizdə qalmasın, əziz dostlar. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur futbolçunun çıxış etdiyi klubun rəhbərinə zəng edərək onun imzalı formasını istəyir. Futbolçuya həmin ərəfələrdə Çindən 5 iliyinə 100 milyon avroluq təklif gəlir. Avropada oynamaq istəyənə əsas gətirərək o təklifi geri çevirir. İstedadlı futbolçunun menecerliyini atası aralarında münaqişə yarandıqdan sonra qardaşı etməkdədir. Karyerasını davam etdirən 32 yaşlı dünyaca məşhur futbolçu kimdir? Bu futbolçu 2-ci Qarabağ müharibəsində Azərbaycana şiddətli dəstəyini göstərib. Şiddətli dəstəyini. Hər paylaşımında, hər çıxışında, hər paylaşımında əziz dostlar. Söhbət kimdən gedir? 497-51-83. Əziz qardaşım, bəli, Atalanta Real hesab. Mənə görə Real qalib gələ bilməyəcək, bunu deyirəm. Yəni heç-heçə gözləyirəm. Heç-heçə gözləyirsiniz. Türk hansı komanda keçər? Atalanta. Atalanta. Fikirlərimiz çox vaxt üstə düşmürdü o brilayələrdə. Amma bu dəfə düşdü. Mənə elə gəlir ki, bu da bəlkə də yenə yanılıram Real Azarkeşləri öldürərlər. Yəni, amma belə deyək də Zidanın göndərilməsi üçün bir bəhanə ola bilər. Hətta. Və Zidanı gələn mövsüm Juventusda görürəm mən. Hətta. Mənim fikrimdir də, yəni düşünürəm. Bəli, bəli. Sənan Abdullayev də nəyəsə boşuna deməsəniz dostlar. 497-51-83 xəttədir. Bizi Ramil bəy gözləyir. Xoş gəldiniz. Sağ olun. Ramil bəy, necəsiniz? Sağ olun, Allah sizden razı olsun. Teşekkürler. Ramil Bey, vakti itirmeden sorun cevabına geçin olarak. Lakin isteyen galip olsun, hediye bizde kalmasın. Buyurun. Arda Turan. Kabul edin mi? Bəli. Çox təəssüflər olsun xanımlar və cənablar. Niyə axı hediye bizde kalacak? Gəlin diqqətli olun və bir daha da sual verirəm. Mədlərə diqqətlə fikir verin. Yaxın keçmişdə Çin prezidenti dünyaca məşhur futbolçunun çıxış etdiyi klubun rəhbərinə zəng edərək onun imzalı milli formasını istəyir. Futbolçuya elə həmin ərəfələrdə Çindən 5 illiyinə 100 milyon avroluq təklif gəlir. O bu təklifi geri çevirir. Səbəbi isə Avropada oynamaq istəyinə görədir. İstedadlı oyunçunun menecerliyini atası aralarında münaqişə yarandıqdan sonra qardaş etməkdədir. 32 yaşı olan hal-hazırda kariyerasını davam etdirən 2-ci Qarabağ müharibəsində Azərbaycanın çox dəstəyini göstərən şəxs kimdir? Cavid bəy, xoş gəldiniz. Hər vaxt xoş gəldiniz. Necəsiniz? Sağ olun. Cavid bəy, hədiyəni bizdən aparın, xahiş edirəm. Buyurun. Məsud Özil. Son qərarımızdır. Bəli, bəli. Sənan. Nəhayət, təşəkkürlər. Minnətdaram Cavid, hədiyə sizindir. Düşünürəm ki, təşəkkürlər, təşəkkürlər. Axırda yekun olaraq Cavid bizdən hədiyəni qazandı. Efrin sonu nə qədər qaldı Mehriban xanım? 10 dəqiqəmiz var, yetərin qədər zamanımız var və keçid olaq keçən keçmədən sadəcə bu oyun öncəsi Realın zədəllərini sayıram. Aha. Marcelo 1, Adriazola 2, Carvajal 3, Eder Militao 4, Sergio Ramos 5, Valverde 6, Rodrigo 7, Eden Hazard 8, Karim Benzema 9. Efrin sonuna 10 dəqiqə qalıb Çempionlar Liqasının bugünkü oyunlarına bağlı Atletico Madrid Chelsea və yaxud da deməli Lazio Bavaria oyununa bağlı fikirlərinizi söyləyə bilərsiniz. Növbəti sualı səsləndirirəm. Qalibi hədiyyə gözləyəcək. Sənan, bu sual əslində qalsa çox asan sualdır. Düşünürəm ki, tapacaqlar. Çempionlar Liqasında İngiltərə komandasına ilk çıxış edən Çempionlar Liqasında İngiltərə klubunda çıxış edən ilk türk futbolçu kimdir? 497-51-83 nömrəsinə zəng edə bilərsiniz. Çempionlar Liqasında İngiltərə klubunda debut edən, ilk oyununa çıxan türk futbolçusu kimdir, əziz dostlar? 497-51-83 nömrəsi aktivdir. Baxın, diqqətlə fikir verin. İngiltərə komandasında söyləyirəm. Buyurun. Deməli, keçən həftədən istəməzdim danışım, amma reallıq var.
bir Barcelona olarak benim reyimi çok darma duman etti. PSG şov gösterdi Mbappe ile. Cevap oyun farmaldı mı sizce? Mənə görə formal Barcelona'nın oyuna nə mənə də formaldır? Üstəm, yəni Barcelona'nın oyuna heç vaxt formal demək olmaz. Yəni, o möcüzəni yeniləyər mi düşünürsünüz? Adamı daşıtdılar. Yəni sadəcə məsələ nədən ibarətdir? Bu Barcelona 4-0'lıq PSG'nin qarşısına çıxan Barcelona deyil. Tamamilə razıyam. Yəni o Barcelona onu edərdi. Amma indiki mümkün deyil. İndi, o Barcelona'da indi PSG'ni daşıyan şəxslərdən biri Neymar var idi. Halbuki əmin oyunu baxmayaraq ki sonda Messini göyə qaldırmışdı azarkeşdə şəkin çəkmişdi, amma mənim şəxsi fikrimə görə o oyunu udan şəxslərdən biri və birincisi Neymar idi. Yəni həmin o Neymarsız bu Barcelona bu vəziyyətə düşdü, halbuki həmin Barcelona'da o var idi və baş məşqçilər eyni deyil. Yəni mənə görə PSG-nin indiki baş məşqçisi əvvəlki qədər zəif nöqtələri verməz. O baş məşqçinin bəlkə Emery-ni aşağılamaq mənasında deyil, sadəcə yəni indiki daha diqqətli, daha güclü və daha toplu, tam bir komandası var əlində və Barcelona tam hansı vəziyyətdədir? Yəni ona baxaq. Barcelona nə qədər acı görünsə də bu dəqiqə şəxsən kənardan baxanda nə etdiyini başa düşməyən bir komanda təsiri bağışlayır. Hansı ki, demək olar ki, nəinki Messinin gedəcəyini, mövsüm sonunda az qala hamının gedəcəyini deyirlər. Yəni vəziyyət bu yerdədir. Klub prezidenti, baş məşqçisi klubun 80% futbolçusunun getməli olduğunu subyektiv fikrimlə səsləndirərək Emilə salam demək istəyirəm. Xoş gəldiniz. Salam, mələkim. Necəsiniz, Emil? Sağ ol, yaxşı olun, siz nədir? Teşəkkürlər. Siz dinləyənlərin səsinə işləndə çox məmnunam, su çərçəmbəniz mübarək olsun. Emil, Çempionlar Liqasına İngiltərə komandasına çıxış edən ilk türk futbolçusu kimdir? Ozan Kabak. Son qərarınızdır? Bəli. Belki 3 saniyə vaxt versəm düşünsəz? Yox, yox. Cavab qəbul olundu. Teşekkürler, teşekkürler. Cevabı efirin sonunda diyeceğim. Odur ki, size zəng edebilirsiniz dostlar. 497-51-83 nömrəsi Çempionlar Ligasında İngiltere klubunda ilk çıxış edən Türk futbolçusu kimdir dostlar? 497-51-83. Deməli, var mı PSG Barcelona'dan bağlı əlavələrin? Onu demək istəyirəm. Yəni, Messi'nin satışı ilə bağlı maraqlıdır ki, Messi'nin də gedəcəyi yer kimi PSG'ni göstərir. Və hətta Ramos belə müqaviləsini yeniləməyib. Yəni, PSG artıq hətta bu oyundan belə yeni mövsümün daha ulduzlar dolu bir komandasını qurmağa başlayıb. Bu, yəni Barcelona istəsə də istəməsə də cavab oyunda şəxsi fikrimə görə heç nə böyük ölçüdə dəyişə bilməyəcək. Çünki o atmosfer yoxdur, o hava yoxdur. Yəni o qələbə uğrunda vuruşacaq komanda yoxdur ortada. Bəzi. Və bu da PSG-nin xeyrinə yanacaq. Yəni təsəvvür edin ki, PSG heç olmasa bir gol vursa, orada artıq yəni oyunu belə dayandırmaq olar. Azərbaycan radiosunda Sport Plus layihəsini dinləyirsiniz. Hər həftənin çərşənbə axşamı saat 15:05-də Anar Nəbinin təqdimatında bizi dinləyə bilərsiniz. 497-51-83 nömrəsi aktivdir. Sualımıza cavab verə bilərsiniz. İngiltərə klubunda Çempionlar Liqasında çıxış edən ilk türk futbolçusu kimdir? Bir daha da sual verim. Çempionlar Liqasında İngiltərə klubunda çıxış edən ilk türk futbolçusu kimdir? Hamdan birinci cavab verən, düz cavab verən şəxs hədiyyəsinə qovuşacaq. 497-51-83. Leipzig Liverpool maçı. Liverpoolun qələbəsi, müdafiəsi hər nə qədər də darma duman olsa da komanda qalib gəlməyi bacardı. Cavab oyunu formaldır mı sizcə? Düşünmürəm. Yəni Liverpool'da bu boşluğu verə bilər mənim şəxsi fikrimdə. Düzdür, yəni səfər qələbəsidir, çox böyük üstünlükdür. Liverpool çox çətin görünür ki, əldən verilsin. Yəni indiki görüntü budur, amma indiki Liverpool'a məncə güvənmək olmur. Hesabları sevdiyimə görə PSG Barça hesab? Heç olacaq mənə görə. Yəni konkret hesab deyə bilirim. Bir-bir deyim. Liverpool-Leipzig? Bunu demeyeyim daha. Tamam. Ruslan, salam. Salam, salam. Necəsiniz? Sağ olun, yaxşı olur. Şu çərşənbəniz mübarək olsun. Sizdən bağlı. Ruslan. Bəli. Çempionlar Liqası İngiltərə komandasına çıxış edən ilk türk futbolçusu kimdir? Məncə Hakan Şükür olur. Hakan Şükür, təşəkkürlər. Son 3 dəqiqə bir zəngimizə qəbul edə bilərik. Odur ki, 497-51-83 nömrəsi aktivdir. Çempionlar Liqasında İngiltərə komandasına çıxış edən ilk türk futbolçusu kimdir, əziz dostlar? Deməli, Liverpool-Leipzig oyunu hesab almadım səndən. Çox az qalıb zamanımız. O yüzden Juventus Porto oyunda. Juventus keçər mi, keçməz mi? Keçər. Keçər. Hesab? Bilmirəm, yəni hesabda, amma açıqan keçər. Bu hesabda hələ də 6 idi, bu da hələ aparırsa yeni dəyəcək bəzdir, eləmi? Deməli, Borussia Dortmund Sevilla. Möhtəşəm oynadı Dortmund. Təbii ki, gözlənilən deyə, amma yəni
Yeni bir ulduz Haaland diyebilir miyim? Yeni değil artık ulduz Haaland ve bu maraklı bir şey o hesaplamışlar. Demeli Real Madrid az gazete Real Madrid eğer Mbappe ve Haaland alarsa 6 ilin müqaviləyinə 852 milyon avro xərcləyəcək. Wow. mümkün sizə yaxın. Olar mı olmaz mı bilmirəm amma dəhşət yəni təsəvvür edin Mbappe maaşı 70 milyon ilinə Haaland'ın isə 20 milyon olacaq əgər alsalar. Efrin əvvəlində toxundunuz amma qısa son 2 dəqiqə Azərkeşin stadionunda oyunların olması nə qədər maraqlıdır? Sizi inandırım ki, yəni çox çətindir oturub baxmaq. Yəni televizor hətta ən yaxşı oyunlar belə çox can sıxıcı gəlir. Sadəcə işimizdir deyə oturub baxırıq. Sənan Abdullayev, peşəkar idman jurnalisti, tərəqqi medalçısı qonağımız idi əziz dostlar. Və stop zənglərə tamamilə doğru tapdı. Bizim dinləyicimizin ismini unutdum. Efirdən sonra prodüser bizə kömək eləyəcək. Deməli, Çempionlar Liqası İngiltərə komandası çıxışı deyən ilk türk futbolçu Emil idi, səhv eləmirəmsə qalib. Ozan Kabak idi Liverpool'da, tamamilə doğrudur. Son bir dəqiqə Sənan Abdullayev, mənim əziz dostum, dəyərli qardaşım, çox minnətdar iştirakınıza görə. Təşəkkür edirəm dəvətə görə sizə də yeni məkanınızda bol-bol uğurlar və bol dinləyicilər. Tərəqqi medal alanda paylaşmışdım. İnşallah daha gözəl adlar, maliyyətlər sənin işi deyil. Sizinlə bir yerdə minnətdaram. Təşəkkürlər. Əziz dostlar, Azərbaycan radiosunda Sport Plus layihəsində bu həftə olan işimiz bitdi. Su çərşənbəniz bir daha mübarək olsun. Qoy ölkəmin başı üzərindən qara buludlar uzaq olsun, əziz dostlar. Simamızdan təbəssüm əksik olmasın. Canımızda sağlıq, işlərimizdə avanslıq, evlərimizdə bol ruzu bərəkət. Ətrafımızda isə sevdiklərimiz əksik olmasın. Dövlətimizdən isə ali baş komandanımız əksik olmasın. FM 104-də Azərbaycan radiosunda Anar Nəbi idi. Sizin başınızı ağrıtmamağa çalışan hörmətli dostlar. Salamat qal, can Azərbaycan.